Sosyal şəbəkələrdə 190 manat bir dəfəlik ödəmə ilə bağlı qeyri-ciddi məlumatlar paylaşılır. Oxuazın məlumatına görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Prezident İlham Əliyevin 18 Mart 2020-ci il tarixli sərəncamına əsasən məşğulluğun və sosial rifahın dəstəklənməsi istiqamətində həyata keçirilən tədbirlər mövzusundakı mətbuat konferansında bildirib. Onun sözlərinə görə bir dəfəlik ödəmə sosial təminatdan kənarda qalan insanlara, ailələrə dəstək verilməsi məqsədilə veriləcək. Əgər bir ailədən bir nəfərin əmək müqaviləsi varsa, o ailədən kimsə bir dəfəli yardım almayacaq. Burada şərtlər məlumdur ki, ödəniş işsiz şəxslərə verilir. Sahil Babayev qeyd edib ki, elektron sistemə daxil olan hər bir müraciət yoxlanılır. 2 gün ərzində qəbul edilən müraciətlərdən 60%-i haqqı olmayan insanların müraciətləridir. Əmək müqaviləsi ilə çalışan, sahibkarlıqla məşğul olanlar, tələbələr bir dəfəli ödəmə ala bilməz. Nazir bildirib ki, karantin müddəti uzandıqca bir dəfəli ödəmənin təminatı da artacaq.